Mənim əziz izləyənlərim, bu gün sizə qonaq vermişdim. Bir gözəl müğənni, bir dəyərli, fəxrli səsli, istedadlı, gənc müğənni. Mən belə deyim ki, səsi özünüz görəcəksiniz, bəyənəcəksiniz. Onların qulluqlarıdır. İndi bir yarım saata qədər Az TV kanalında çıxırıq, efirə çıxırıq inşallah. Mən istərdim ki, Gülzar öz hissilərin mənim mahnılarımın durumunda desin. Qəribə nəğmə, bir də soyuqlaşdım. İnşallah. Siz buyurun. Xoş gəlmisiniz əvvəla. Mən çox şadam ki, bugün həmvətənlərimizlə bərabər gözəl bir çəkim Kamil, sən mənə eşidirsən, Kamil? Və əziz izləyicilərimi sizi də salamlayıram. Nə xoş mənə ki, Bir dənə təkcə Vilayət Azərbaycanda fonoqramı yox, versin də, bir dənə həmçinin eşidim də. İranımızda, Gülyaz xanımın Tehranımızda, fonoqramını Təbrizimizdə versin, bizim eşidim. səsimizi duyuracağıq, eşidəcəklər və sizin nəğmələrlə əlbəttə ki, ilk dəfə siz mənə mahnıları, nəğmələrinizi, bəstələrinizi göndərəndə mən onları heyranlıqla dinlədim və özümü çox şad hiss eləyirəm ki, bugün bizim böyük şairimiz Vahid müəllim Əzizin və sizin bərabər işiniz olan gözəl nəğməni ifa eləyəcəm. İnşallah işbirliyimiz davamlı olsun. Əziz izləyicilər, nəzərinizə onu da çatdırım ki, yaxınlarda inşallah Mənsur bəylə bizim bir duetimiz də olacaq. Amma bu sürpriz qalsın əlbəttə ki, hər biriniz üçün. Çünki arzu edirik ki, onu kliplə bərabər paylaşım edək ki, sizlər də izləyəsiniz. İzləmədə qalın, çünki işlərimiz möhtəşəm olacaq. Rayət.